Hər kəs salam dostlar. Bu günlərin dostlar, mən sizə bir şad xəbər verim. Dostlar, bildiyiniz kimi çox qəşəng Royal Pass gəlir və bu Royal Pass 13-cü sezondur və 13-cü sezon Royal Pass çox gözəldir dostlar. Gördüyünüz kimi çox gözəl distanslar gələcək və UAZ maşını filan gələcək. Və dostlar, gördüyünüz kimi biraz gözləyin. Hə, gördüyünüz kimi çox gözəl 3 destansı, yəni bir başlıq, 2 dənə destansı kostyum və yüksələ bilən bir dənə DPS idi də məncə. Hə, yüksələ bilən bir dənə hələ DPS gəlir. Mən DPS çox da baxmamışam. UAZ-ımız gələcək, uçağımız gələcək. Çox qəşəngdir. Dostlar, əgər almaq istərsinizsə, sadəcə bu videoya like atırsınız və 700 takip olmamıza 700 like olmamıza görə çox bir dənə bizə dəstək verirsiniz və 700 takip oluruq. 5 günümüz var dostlar. Bu videoya bir 50 like, 100 like filan gələrsə, mən yorumlardan bir nəfəri seçəcəm. Aydınızı qoymaq da yaddan çıxmasın heç. Və dostlar, bir nəfərə hədiyyə eləyəcəyəm. Və bonus pasta gələcək bəlkə də, tam bilmirəm. Bonus pasta gələ bilər. Bonus pas gəlsə də onsuz da bonus pas da hədiyyə verə bilərəm. Ona görə də dostlar, sadəcə bir dənə like atmağı yaddan çıxarmırsınız dostlar. Və sağ olun dostlar. Bir də artıq olaraq 1K takipdə bir izləyicimizə 300 360 UC ya da 325 UC, belə 325 360 UC hədiyyə verəcəyəm və o istədiyi kimi xərcləyəcək. Və dostlar, bu videoya like atmağı heç kimsə yaddan çıxarmasın. Sağ olun dostlar.